Senin kurbanlarını canım bir dakika hiç tutmaya dedeciğim. İntidan çekiyorum. Qansızlıq, vəhşilik.
1892 il, fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri SSRİ dövründə Xankəndi şəhərində yerləşən 366-cı motorcu alayın zirehli texnikası və hərbi heyətin köməkliyi ilə Xocalı şəhərini işğal etdilər. Fevralın 26-sı səhər saat 5 radələrində Xocalı tam alova bürünür. Təqribən 2005 Xocalı sakini Ağdama çatmaq ümidi ilə şəhəri tərk etdi. Lakin 2005 Xocalı sakinindən 613 nəfəri qətliam edildi. Bu soyqırım nəticəsində 63 şəhər, 106-sı qadın, 70-i qoca amansızcasına qətli yetirildi. 8 ailə tamamilə məhv edildi. 25 şəhər hər iki valideyni, 130 şəhər isə valideynlərindən birini itirdi. Düşmən gülləsində tuş gələn 487 nəfərdən 76-sı uşaq idi. 1275 Xocalılı əsir, 150 nəfər itkin düşdü. Dövlətin və əhalinin əmlakına 1 aprel 1992-ci il tarixinə olan qiymətlərlə 5 milyon rubl dəyərində ziyan vurulmuşdur. Xoşbəxtlik
gələndə zərifliyə kimi gəlir. Gəlişi çox bilinmir. Bədbəxtlik isə tufanda gəlir. Uçura-uçura, dağıda-dağıda. Bəli, həmin gün yiyəcək ağladı. Bu faciəyə, körpü uşaqların harayına, qocaların fəryadına səs verən olmadı. Acaba, acaba, durun, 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 durun. Yeah.
kırdılar orada dayanık ömmet düşüyor. Güzel. Azizim Aralısan, sen evden Aralısan, kocandan gitmişim, kalbimden yaralısan, benim kalbim bağladı, elim kolum bağladı, ruhum sozaklıdır, ay belalı hocalım. Hocalı elim benim, şeyim gülüm benim, hocalı dedim yandı, ağzımda dilim benim, azizim alokluyum, esilden grupluyum, elden uzak düşmüşüm, elimde grupluyum. Hocalı elim benim, gözümde selim benim, kırılıp haray çekip çamanda seçimin kurbanısın, hayla kocanım hayla. Çeten düştü payına, senden çetin yayına, pay vermedi çayına, hayla kocanım hayla. Şuşanın eteği gön, balı gön, eteği gön, düşmenin köteği gön, hayla kocanım hayla. Keder düştü payına, senden çetin yayına, hayla.
Kardeş. Hocanın annesinin soybilim kimi adlandırılmasında yalatlılar ve Seyder Aliyev'in teşebbüsüyle 1994. ilde Milli Məclisdə Xocalı soyqırımına müzakirəsi keçirilmiş, hər il fevralın 26-sının Xocalı soyqırımı günü kimi qeyd olunması qərarı alınmışdır. Məhz Heydər Əliyevin 1997-ci ilin fevralın 25-də imzaladığı fərmanla hər il fevralın 26-sı 17:00-da Azərbaycanın bütün ərazisində Xocalı soyqırımı qurbanlarının xatirəsinə ehtiram əlaməti olaraq sükut dəqiqəsi elan edilmişdir. Bu da Heydər Əliyevin siyasətini uğurla həyata keçirən hörmətli prezidentimiz İlham Əliyev Xocalı faciəsinin insanlarımız tərəfindən unudulmaması və bu soyqırımın dünya birliyi tərəfindən tanınması üçün məqsədyönlü işlər aparır. Və bu mühüm işdə Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın fəaliyyəti olduqca böyükdür. 1993-cü ildə heykəltaraş İlçin Muxtayov tərəfindən qoyulmuş ana fəryadı heykəli 2008-ci ildə götürülmüş Mahmud Üstəmov tərəfindən yenidən hazırlanmışdır. Xocalı faciəsinin beynəlxalq səviyyədə soyqırım kimi tanınmasında Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyeva tərəfindən 2009-cu ildə irəliyə sürülmüş Xocalı Ədalət beynəlxalq kampaniyası öz müsbət nəticələrini verməkdədir. Aparılan təbliğatlar, video çarxlar, yazılmış kitablar, hazırlanmış buqletlər nəticəsində Meksika, Pakistan, Kolumbiya, Çexiyak, Peru, Texas, Florida ştatları, İslam Əməkdaşlıq Təşkilatı və başqa ölkələr Xocalı soyqırımına tanmışlar. Thank you.
Silahları yan
musibətində. Daşnaq canilərlə daxili vurdular, mərmi yağdırdılar, pusku qurdular. Döndün yaranmış mərdə Xocalı, bu qanlı almayacaq yerdə Xocalı. Neçə gəncananın məsum körpəni, sinəsi ateşə hədəf duş oldu. Bakıya çatanda harayın sərin, sandım ki mənim də dərim soyuldu. Alışdı səmada yerdə Xocalı, bu qanlı almayacaq yerdə Xocalı. Birləşib qələbə çalmasa gəl, sənin qisasını almasa gəl. Demək nə dövlətik, nə xalqı qonda, batarız zamanın burulğanında. Bir də söyləyirəm, bir də Xocalı, bu qan qalmayacaq.
başa eləyib elə bax. Dəvət edirəm bura. Onu təbrik edirəm. Və bax bu sertifikat həmin şagirdimizin qələbəsidir. Gəl hamımız onu almışdır. Digər tərəfdən bizim burada demək ki Təşkilat Komitəsinin sədri bizimdir. Gülər müəllimə. Təbrik edirik. Nominasiyalar üzrə burada məni qeydlər olunubdur. Ən yaxşı divar qəzeti üzrə 3-cü yer tutan 5 hasildir. Sevda müəllimə hasildir. İkinci yer, ən yaxşı divar qəzeti, nominasiyası üzrə 6 hasildir. Yeddi kesinti. Demək ki, ən yaxşı divar qəzeti üzrə həvəsləndiricidir. Nümayəndə var, gəlsin bir nümayəndə. Sinflərdə təşkil olunmuş, Kocalı faciəsində həsr olunmuş müharibə şahların gözü ilə ən yaxşı Gülşə məhvəsiyyəsi üzrə həvəsləndirici yer bir vəzirdir. İmla, ibtidai sinifler arasında bir kesinti. Bir kesinti. Gözlenmez oldu. On, on birinci sinifler arasında en yaşlı eski müsabakasında birinci yer, onuncu sinif. İştirakçıların tədbirdə əməyi olan hər bir kəsə mən öz dərin minnətdarlığımı bildirirəm.
ve hesab edeyim ki, xırda deyilən iradlar yoxsanlar nəzərə alınmaqla daha bu bizim faciəmiz Azərbaycan üçün həm də bizim üçün axırıncı faciə olsun. Allah bütün şəhidlərimizə rəhmət etsin. Birimizi Qarabağ döyüşlərində həlak olmuş itkilərimizə həsr olunmuş video